Şəhəriçi sürüşlər və ya səyahətlər üçün uyğun avtomobil axtaranlar, oturacaqlarınızı qabağa nizamlayın. Bu model haqqında həm danışmağa, həm də eşitməyə dəyər. ...12 ildir Azərbaycan bazarında olan və avtomobil sevərlərin rəğbətini qazanan bu modelin, yəni Changan CS35 Plus-ın bizə maraqlı təklifləri var. Dizayn sevərlərə özəl, sərt və axıcı yan xəttlər, geniş ön barmaqlıqlar, gündüz led işıqları və 18 düyümlük disklər. Rahatlıq axtaranlar üçün adekvat hesablanmış sükan, əyləc və oturacaq balansı, hündür və geniş salon. Mühərrikə qiymət verənlər üçün dünyada ən möhkəmlərdən olan 1.4 litr həcmində Blue Core mühərrik və buna nisbətdə 158 at gücü. Qənaətə önəm verənlər üçün 6,6 litr yanacaq sərfiyyatı. İnteryer sevərlər üçün rəqəmsal alətlər paneli, 10 düyümlük multimedia displey və panorama lyuk. Təchizat sevənlərə 360 dərəcə kamera, adaptiv cruise control, məsafədən mühərrikin işə salınması, wireless charging və digər özəlliklər. Çuxur, səki, dağ yolu kimi ərazilərdə rahat hərəkət imkanı verən 180 mm-lik klirens. Arxayınlıq istəyənlər üçün Changan rəsmi satış mərkəzlərindən 5 il və ya 150 min kilometr zəmanət və ən əsası, bu avtomobilə sahib olmaq istəyənlərə 10%-dən başlayan ilkin ödəniş, 48 ayadək daxili kredit imkanı. Bəs sənin təkliflərin nədir?